Birləşmiş Ştatlar Şərqi Suriyadakı hərbi bazasını təcili şəkildə boşaldır. Əl-Arab Əl-Cədid qəzetinin məlumatına görə, ABŞ qoşunları Der Əz-Zor bölgəsində yerləşən Koniko qaz yatağındakı hərbi bazanı tərk edib. Məlumata görə, təxliyə prosesi artıq 10 gündən çoxdur ki, davam edir. İlk karvan bazanı tərk edərkən 70-dən çox texnika ərazidən çıxarılıb. 2 gün əvvəl isə daha böyük, 200-dən çox maşından ibarət karvan bazanı tərk edərək İraq Kürdistanının paytaxtı Ərbilə aparılıb. Mənbənin bildirdiyinə görə bu baza yalnız ABŞ hərbiçiləri tərəfindən istifadə olunurdu və orada Suriya Demokratik Qüvvələrinin döyüşçüləri yox idi. Maraqlı məqam isə ondan ibarətdir ki, ətrafı müşahidə etmək üçün istifadə olunan müşahidə hava şarı 7 gündür ki, havaya qaldırılmayıb. Bu da bazanın tamamilə boşaldığını göstərən əlamətlərdən biridir. Son günlərdə ABŞ-ın Suriyadakı hərbi mövcudluğunu yaxın həftələr və aylar ərzində yenidən təşkil etməyə hazırlaşdığı bildirilir. Reutersə danışan 2 Amerikalı rəsminin sözlərinə görə, bu proses Suriyadakı qoşun sayının yarı-bayarı azaldılmasına səbəb ola bilər. Yeniyyət xəbər verir ki, Pentagon rəsmiləri bu planlar barədə İsrailin Təhlükəsizlik Qurumundakı həmkarlarını məlumatlandırıblar. Bildirilir ki, qoşunların çıxarılmasına 2 ay ərzində başlanması gözlənilir. İsrailli yüksək vəzifəli bir şəxs sayta bildirib ki, Qüds Vaşinqtonu geri çəkilmə miqyasını məhdudlaşdırmağa razı salmağa çalışır. Səbəb isə Türkiyənin Suriyada daha çox nüfuz qazanmasına şərait yaradılacağı ehtimalıdır ki, İsrail bu ssenariyə qarşıdır. ABŞ tərəfi planları barədə İsraili daim məlumatlandırır. Hazırda ABŞ-ın Suriyanın əsasən şimal-şərqində bir neçə bazada təxminən 2000 hərbiçisi var. Bu qüvvələr yerli birliklərlə birlikdə 2014-cü ildə İraq və Suriyanın böyük hissəsini ələ keçirmiş, lakin sonradan geri oturulmuş IŞİD-in yenidən güc qazanmasının qarşısını almaq üçün çalışırlar.